Azərbaycan ordusu gündən-günə inkişaf edir. Təbii ki, siz də bunların kütləvi informasiya vasitələrinin köməyi ilə şahid olursunuz. Odur ki, ekranlara yaxın əyləşin. Bu dəfəki verilişimizdə biz sizi növbəti dəfə Müdafiə Nazirliyinin ən sayılı hərbi hissəsi ilə tanış edəcəyik. Qusarda yerləşən bu hərbi hissə haqqında ötən verilişlərimizin birində bəhs etmişdik. Hərbi hissədə əsgər və zabitlər üçün yaradılan şərait Azərbaycanın igid oğullarının bir hərbçi kimi formalaşmasında və ölkəmizin hərbi gücünün daha da artmasında mühüm rol oynayır. Ölkəmizin müdafiəsi, əhalinin sülh və əmnəmanlıq şəraitində yaşaması birbaşa hərbiçilərimizin xidmətlərinin səviyyəsindən asılıdır. Odur ki, hərbi hissələrimizdə hərbiçilərimizin hər tərəfli yetişmələri, formalaşmaları üçün mühüm tədbirlər həyata keçirilir. Qusarda yerləşən ən sayılı hərbi hissədə növbəti dəfə apardığımız çəkilişlər zamanı ordumuzun günü-gündən inkişafının bir daha şahidi olduq. Burada hərbi xidmətin yüksək səviyyədə təşkili ilə yanaşı, zabit ailələri üçün yaşayış binaları da inşa edilib. Əsgərlərin sağlamlığı hərbidə ən vacib amillərdən biridir. Ordumuzda gigiyena və təmizlik qaydalarına əməl etmək üçün hər cür şərait yaradılıb. Müasir standartlara cavab verən hamam və camaşırxana bunun bariz nümunəsidir. Burada əsgərlərin paltar və yataq dəstləri müasir qurğular vasitəsilə yuyulur, qurudulur və ütülənir. Bütün bunlarsa mülki vətəndaşlar tərəfindən həyata keçirilir. Yeməkxanada isə mülki işçilər arasında qadınlara daha çox üstünlük verilir. Yeməklərə gəldikdə isə onların kalorili olması vacib şərtdir. Odur ki, müvafiq əmirlərə əsasən menyuya milli yeməklər də daxil edilib. Hal-hazırda çəkiliş apardığımız hərbi hissədə nahar vaxtıdır. Buranın yeməklərin bişirilməsi haqqında, yeməklərin hazırlanması haqqında isə bizə hərbi hissənin zabiti özü məlumat verəcək. Görək, burada şərait nə cürdür? Buyurun, özünüzü təqdim edin. Mən Başgizir Mehdiyev Sadiq. Xoş gəlmisiniz. Sizə indi öz hərbi hissəmizin yeməkxanasında hazırlanan yeməkləri və salatları təqdim edəcəm. Gördüyünüz kimi, mövsümə uyğun salatlar hazırlanır və keyfiyyətli çörəklər bişirilir. Özümüzün burada seximiz var. Sexdə hazırlanır. Çox qəşəng, yumuşaq, təzə, isti. Ondan sonra bir çox çeşiddə isti yeməklər hazırlanır. Deməli, 2013-cü ildən bəri hərbi hissədə əsgərlərin aşpaz kimi fəaliyyət göstərməsi dayandırılmışdır. Yerli əhalidən kurs keçmiş mütəxəssis aşbazlar işə qəbul olunaraq yeməkxanada aşbaz kimi fəaliyyət göstərməsinə başlamışlar. Gördüyünüz kimi bulğur, qara başaq sıyığı, ət, qulyaş, qıyma bişirilir. Yeməklər mülki yeməkdən heç də geri qalmır yəqin ki. Heç də geri qalmır gördüyünüz kimi. Qəşəng, yağlı, keyfiyyətli hazırlanır. Milli yeməklərdən necə istifadə edirsiniz? Milli yeməklərdən bəli istifadə edirik. Kələm dolması,
Ondan sonra bozbaş, yani tike de böyle. Küfte hazırlanır, plov hazırlanır, vermişil hazırlanır, makaron sıyığla. Yani belirsin yemeler. Meyve şirelerinden, kuru meyve şirelerinden dadlı kompotlar hazırlanır. Gördüğünüz için burada her şey Eston mülki hayattan geride kalmır ve yüksek seviyede askerlere yemekler takdim olunur. Təbii ki, insan sağlamlığında qidalanmanın rolu böyükdür. Lakin sağlamlıq üçün yeməklə yanaşı başqa amillərə də riayət edilməlidir. Bu amillərdən biri də idmandır. Sağlam bədəndə sağlam ruh olar deyərək, şəxsi heyət günün müvafiq saatlarında idmanla məşğul olur. İdman hərəkətləri həm çöl şəraitində, həm də hərbi hissənin tərkibində təşkil olunmuş idman zalında həyata keçirilir. Bildiyiniz kimi, aprel ayının 2016-cı il tarixində Ermənistan Silahlı Qüvvələrinin Qox xəttinin ərazisində yerləşən birləşmələri bizim Azərbaycan Silahlı Qüvvələrinə qarşı təxribatlar etmişdilər. Lakin Azərbaycan Silahlı Qüvvələri tərəfindən bu təxribatın müvəffəqiyyətlə qarşısı alınmış və hətta onların bir çox itkilərinə səbəb olmuşdur. Sağlam bədənlə yanaşı, əsgərlər üçün hərbi biliklər də ən vacib amillərdən biridir. Bu səbəbdən də günün nizam qaydalarına uyğun olaraq təlimlər keçirilir. Dərslər həm hərbi, həm də ictimai-siyasi hazırlıqdan müxtəlif mövzuları əhatə edir. Bugünkü dərsimiz sürücülüyün nəzər olaraq istilmiş maketdə öyrədilməsidir. Sürücü mühərişi işə saldıqdan sonra minalanmış əraziyə doğru gəldiyin. Minalanmış ərazinin keçdikdən sonra mühəndis köprüsünə yaxınlaşır. Və mühəndis köprüsünü keçdikdən sonra zorla ilerleyir. İlerlikdən sonra yollar da çətinləşir. Yollar çətinləşdikdə irəli yoruş qarşılaşır. Təlimlər, dərslər, məşqlər. Əskərlərin hər bir günü onların bir hərbçi kimi daha mükəmməl yetişməsini təmin etməyə hesablanır. Əskərlərin elə asudə vaxtlarının da səmərəli təşkili nəzərdən qaçmayıb. Asudə vaxtlar müxtəlif cür dəyərləndirilə bilər. Hərbi hissədə yaradılan kitabxana isə əsgərlərin vaxtlarını səmərəli keçirərək biliklərinin artırılmasına kömək edir. Toplanan nəzəri biliklər hərbi taktiki təlimlərlə daha da möhkəmləndirilir. Çəkiliş apardığımız zaman hərbi hissənin şəxsi heyətinin çöl şəraitindəki təlimini də izləmək imkanımız oldu. Bu dəfəki təlim müvafiq əmrə əsasən dağ şəraitində döyüşlərin aparılması mövzusunda təşkil edilmişdi. Manqat izləyin, arağat, döyüş əmrini dinlə. Düşmənin bir qrupa qədər qüvvəsi Yumrutəpə, Şiştəpə istiqamətində müdafiə olunur. Bizim manqanın tapşırığı, dərə yatağı Şiştəpə istiqamətində hücuma keçib, düşməni məhv etmək və əlverişli mövqeylərə ələ keçirmək, hədəfdə tərtiblənmək. Sürdürə, irəli! Müzik
Arazi 76, birinci manga düşməni məhv etdi. Hədəfdə tərtiblənmişəm, qəbul. Gördüyünüz kimi biz burada komandirlərimizin bizə öyrətdiklərini tam dəqiq yerinə yetiririk və öyrənməyə doğru çalışırıq. İstənilən vaxt bizə Ali Baş Komandanımızın verdiyi əmri gözləyirik və biz müharibəyə hazırıq. Azərbaycan xalqına sözüm odur ki, narahat olmasınlar ki, bizim kimi əsgərlər onları qoruyurlar. Hər an döyüş əmrini gözləyirik. Burdan öz ailəmə, evdəkilərinə salamlar göndərirəm, qardaşım evlərə salamlar göndərirəm. Qarşıya qoyulan tapşırığı hər an yerinə yetirməyə hazırıq. İstənilən vaxt düşmənə hücum eləməyi gözləyirik, o əmri gözləyirik, səbirsizliklə gözləyirik ki, o əmri verilsin bizə. Biz də işğal olmuş torpaqlarımızı hər an azad eləməyə hazırıq. Var gücümüzlə istəyirik ki, Qarabağı işğaldan azad eləyək. Burdan valideynlərimə, dostlarıma salam göndərim. Əsgər verilişi olaraq bizim əsas məqsədlərimizdən biri də bəzi əsgər ailələrini sevindirməkdən ibarətdir. Ənənəmizə sadiq qalaraq növbəti əsgərimizi özünün də xəbəri olmadan elə təlim sahəsindən götürüb aparmaq qərarına gəldik. Bu indi keçirilən təlimlər haqqında isə bizə komandir özü məlumat verəcək. Görək bu təlimlər əsasən nədən, təlimin məqsədi nədən ibarətdir? Buyurun komandir. Gördüyünüz kimi bizim əsgərlərlə mütəmadi olaraq təlimlər keçirilir. Bayaq da özü şahid olduğunuz təlimlərimizdən. Mən bu təlim haqqında qısa məlumat vermək istəyirəm. Bildiyiniz kimi bizim döyüş hazırlığı bir neçə mərhələdən ibarətdir. Birinci əsgər biz fərdi olaraq tək-tək əsgərlərimizlə məşğul oluruq. Amma indi hal-hazırda gördüyünüz təlim manqa şəklindədir, yəni fərdi hazırlığın yekunudur. Bu fərdi hazırlığın yekununda bir növ imtahan kimi biz əsgərlərimizdən manqa şəklində döyüş meydanında hərəkət etmələrini məşq etdirib, sonra da onlardan imtahan götürürük bir növ. Yəni mən sadə dildə deyirəm ki, xalqımız başa düşsün. Bu manqa, gördüyünüz manqa bütün bu fərdi hazırlıq mərhələlərini keçib, nəzərə sualını keçdikdən sonra bu manqanın döyüş atışıdır. Manqanın döyüş atışında hər bir əsgər fərdi hazırlıqda öyrəndiklərini cəm şəkildə olaraq təqdim etməlidir. Manqa komandirinin öz manqasını idarə etməsi, digər ağır və yüngül silahların döyüşdə fəaliyyəti, döyüş zamanı, döyüş meydanı olan hərəkət etmələrini məşq etdiririk. Yəni təlimimizin məqsədi də manqa şəklində əsgərlərimizi idarə etməyi və əsgərlərimizi manqa şəklində hərəkət etməyi, döyüş meydanında öyrətməkdir. İndi biz sizdən bir xahiş eləsək, yəni ki, komandirimizdən məsləhət elədik və istədiyi bir xahiş eləyək ki, əsgər növbəti dəfə əsgər evinə aparaq. Biz sizdən xahiş eləsək, elə bax bu təlim sırasından əsgər çağıra bilərsiniz bizə ki, biz elə burdan götürüb aparaq evlərinə. Bəli, mümkündür belə şey. Bizim əsgərlərimizin hər biri, yəni mən bayaq götürdüyüm, şəxsən hər birindən razıyam. Döyüş meydanlarında özlərini aparmalarından razıyam. Əsgərlərimiz bilirlər ki, təlimdə tər tökmək lazımdır ki, döyüşdə qan tökülməsin. Amma yenə də mən ən yüksək zəhətdən, ən üstün zəhətdən fərqlənən bir əsgəri bura dəvət eləmək istəyirəm. Diqqət! Manqa komandiri! Əsgər Məhərrəmov! Əli Mahmud yanıma! Gördüyünüz kimi əsgərin heç özündə xəbəri yoxdur ki, bu evinə gedir. Tam təlim mərkəzindən götürüb əsgəri aparacaq bu dəfə evlərinə. Ən fərqlənən əsgər budur, deyirsiniz elə. Əsgərlərimizə qaldı. Bütün cəhətləri var, döyüş zamanı, manqanın döyüş açı zamanı özünü, bütün verilən hədəfləri məhv etdi. Özünü üstün cəhətdən, həqiqətən də müsbət cəhətdən fərqləndirdi. Ona da öz təşəkkürümü bildirirəm. Çox nizam intizamlı, valideynlərə də təşəkkür edirəm ki, Beləntin əsgəri yetişdirib, üzümü göndəriblər və bütün valideynlərdən xahişim ondan ibarətdir ki, övladlarını lap balaca vaxtdan hazırlayıb, yəni bildiyiniz kimi bizim torpaqların işğal altındadır. Elə bir əsgər yetişdirib bizə göndərməlidirlər ki, bizim burada işimiz həm rahat olsun, həm onları bir döyüşçü kimi burada hazırlaya bilək. İcazə versəydiniz, biz bu əsgərimizi elə buradan götürüb, buramı birbaşa təlim meydançasına götürüb evlərinə aparaq. Oldu, çox sağ olun. Gedək əsgər. İndi bax, birbaşa əsgərimizi götürürük buradan, gedirik hərbisiyə, oradan da onun hərbi biletini götürüb, birbaşa yollanırıq Zaqatalaya. Gedək. Artıq
uzun müddət süren yoldan sonra gəlib çatmışıq Zaqatalanın Car kəndinə. Bu dəfə fərqli olacaq bizim çəkilişimiz. Belə ki, birbaşa evlərinə getməmişik. Gəlmişik əskərimizin xalası gilə. İndi onu xalası gilə düşürürük. Gəl, əskər bala, gəl. Düşürürük xalası gilə. Bu, onun xalasının yoldaşıdır. Bu dəfə gedirik, kameralarımızı gizlədirik və bir başqa tərzdə anasını bura çağırıb çalışacaq anasına qeyri-adi bir sürpriz eləyə ailəsinə. Bu dəfəki verişimizdə sürprizimiz ondan ibarət olacaq ki, əskəri gizlədəcək evə, anası qapıdan yəqin ki, girəcək, heç kimin heç nədən xəbəri yoxdur. Görə sürprizimiz bu dəfə ailəsi üçün necə alınır. Gəl əskər bala, gəl görək. Əskər verilişinə baxmağı unutmayın. Bax, gördüyünüz kimi bugün bu ailə sevindi Mahmud əskərimizlə. Odur ki, baxın, növbəti sevinən ailə sizin ailə ola bilər. ...2016 ilin aprel ayının ikisində... yer oğuldu.
Qardaşı Röyal Müstəcəbov da təki vətən sağ olsun.